Mən hesab edirəm ki, hakimiyyət sistemi dəyişə bilmir. Hakimiyyət idarəetmə sisteminin bütövlükdə e, dəyişə bilmir, yalnız kadrları dəyişir. Kadrları dəyişməklə də çox şeylərə nail olmaq olmaz. Kadrlar yeni gəldiyi dövründə ilk dövrdə özünü yaxşı göstərir, lakin sonrakı müddətdə sistem ona öyrəşin alır, sistem ona artıq idarə etməyə başlayır. Yerlərdə artıq kadrlar idarə edə bilmir, sistem idarə eləyə bilmir. Nəticədə nə olur? E, eyni proses davam edir. Ona görə də biz hakimiyyətin dəyişməsi uğrunda müxalifət olaraq mübarizə aparırıq, lakin iddiyamızdan da geri durmaq, bəzən bacarlığı dövlət üçün, yaxşı cəmiyyət üçün, cəmiyyətin qazanması üçün nədir təklif edirik? Gördünüz, bu qədər təkliflər saydım ardıcıllıqla nə etmək mümkündür, necə etmək mümkündür? nəzər alsınlar və bu istiqamətdə ən azı cəmiyyətimizin gələcək qazancları üçün bunu etmək lazımdır. Mütləq demokratik seçki keçirilməli Azərbaycanda. Mütləq parlament elə bir səviyyəyə çatdırılmalı ki, o parlament məmurun, aliqarhın, eee, hüquqlarını qoruyan parlamentdən daha çox cəmiyyətin, dövlətin, xalqın maraqlarını qoruyan parlamentə çevrilməlidir. Parlament Par necə yəni e, bu qayda adamı, köhnə qayda adamı olmalıdır. Demokratik seçki yolu ilə xalq kimə səs verəcəksə, o olmalıdır. O parlamentdə oturub oturanlar elə bir siz ağlсыз adamlardır. Elə bir siz onların baş verən respublika da baş verənlərini heç birini görmürlər. Elə bir siz ki, onlar düşünmür ki, bu qanunsuzdur, bu cinayətdir, bunu etməyə yox, hamısını görürlər. Fərq bir zə şeydir. Onun onların gördüklərinin hamısı onları təyin edən hakimiyyət tərəfindən həyata keçirilir. Ona görə də onlar təyin edənə xidmət edirlər. Əgər onları xalq seçmiş olsaydı xalqa xidmət edərdilər. Xalq seçmiş olsaydı xalqın yanında dayanardılar. Maraqlı adamlar maraqlı. sual verir. Deyir ki, həmin adamlar o parlamentdə oturanlar. Deyir əcəba məni bura xalq seçməyib. O özü də bilir onu xalq seçməyib. O özü də bilir, böyük əksəriyyət bilir ki, xalqın seçiminə qalmış olsaydı Onlara 5 səs belə verməzdilər. Gözləri də bilir ki, onlara heç 5 səs dalmıyıb. 5 adam da seçilməyib. Buraxın onların birinin demokratik seçkiyə özləri də səs versin. Qutudan niyə deyirəm özləri də səs versin? Ona görə ki, qutudan təkcə birzə səs özlərinin səsi çıxacaq. Onda məlum olacaq ki, bir özləri özlərinə səs verir, bir qalan kimsə heç bir səsic onlara səs vermir. Bəy, indi e, bunların hamısında demək Mən böyük əksəriyyətindeyim. Böyük əksəriyyətindeyim deyirəm. Ədəl böyük əksəriyyətindeyim. Amma hamı deyil heç vaxt mütləq mənada 100%lik nəsə yoxdur. Böyük əksəriyyəti belə də admadım deyim, rayonları. Deyə bilər, dömə istirsə. Yəni deyib. olmaz bu şəkildə. Biz bilirik, biz tanıyırıq adamları. Onların içərisində bircə səmimin biri biri var idi. Bir dəfə bir dairədən e, deputat təyin olunan biri xalq seçki dövründən sonra buna zəng edib soruşub ki, e, bəs deputatsınız, bizim bu problemlərimiz var. Deyib mənə siz seçmisiniz. Mənə səs verməmisiniz. Mən istənisiz seçilməmiş olmalıyam. Yani, mənim üzüklərim var. Kim olub bu? Araza Eluzadə. Araza Eluzadə. Bəli, Gəncə Gəncə prospektinin sakinlərinə dəvişdim buna. Ki siz ki məni seçmirsiniz? Yəni ən azı bu səmimi ətrafdır. Ən azı çünki adam özü də bilir, görə səs verməyiblər. Və Ve sual verəndə ki, sən necə seçildin? Deyirdi ki, e, məndən əvvəlkilər necə seçilib, mən də elə seçilibəm. Ondan əvvəlki siz idiniz. Mən idim. Peki. Ha, o mənim kimi seçilə bilməzdi. Sadəcə özünün seçilməməyini pərdələmək üçün deyirdi bunu. Yəni hər şey oradan başlayır, demokratik seçkilərdən başlayır. Parlament nəzarət olmalıdır. Hökumət üzərində parlament nəzarət olmalıdır. E, İcraedici orqan üzərində parlamentin e, nəzarət funksiyasını ciddi cəhətlə həyata keçirmək lazımdır. Parlamentin özü haqqında ciddi e, islahatlar aparmaq lazımdır. Parlamentdə yeni dövrdə e, daxili nizamnamə qəbul ediliblər. Təsəvvür edin. 40 minlik bir səcisinin rəyin alıb fərq edəy fərqi fərq yoxdur alıb təyin olunub amma konstitusiya məhkəməsi təsdiq edir. Orda oturan bir deputatı məsələn Xətai rayonunun deputatını Şamaxının, Ağsunun, Yevlağın deputatı intizam komissiyasında mandatı əlindən alır. O necə olur? Heç nə şey, intizam komissiyası müəyyən edir ki bu etik normaları pozub. Etik normaları pozma iki şəraitdə var. İnzibati xətalar məcəlləsinin tələblərinə görə bir də əmək müqaviləsinə görə Deputat nə mənbə müqaviləsinə görə orada oturmur ki, etik normaları pozmuş hesab olunsun. Nə də deputat haqqında inzibati xətalar məcəlləsinin tələbləri yerinə yetirə bilməz. Amma etik normalar haqqında qanun qəbul edirlər. Etik normaların deputatın mandatının ləyləndən alınması intizam komissiyası göndərir xalqın seçdiyi bir adamı parlamentin özünün təyin etdiyi 5 adam gedir e, demək, mərkəzi seçki komissiyasında mandatı olur deputat bu olanda orada deputat susacaq. Bu təzə bir anımdır. Da? Yəni da yenidir. Hər halda bir 3-4 ilin. Marağadım mən birini dəyişdirəm. Belə olmaz. Necə olur? Xabəs yaxşı seçicilər. Bəs onda xalq niyə səs verir? Ha. Təyin eləyin kim də xoşunuza gəlmədi, mandatını alın əlinə. Bu cür deputat olanda, parlamentdə bu cür olanda, hə. Onda deputat susacaq. Deputat qorxusundan danışmayacaq. Hökumətdən əyərskin də, çünki hökumətdən əyərskin deyəndə onun haqqında bir provokativ bir addım olacaq provokasiyadan sonra adam mandatı əllə alınacaq. Birin də görsələr yox, heç kim buna tab olmaq istəmir. Birini alacaqlar, digərlər də gözü çıxan qardaşına baxıb da sükut edəcək. Bu şəkildə parlament formalaşdıranda və bu şəkildə parlamentin ümumiyyətlə funksiyasını nəzərdən keçirəndə vəziyyət çox çətin olur. Hər şey oradan başlayır. Və Azərbaycanda hesab eləyirəm ki, parlamentarizm ənənəsini fərqli qaydada, qanunlar bazası ilə fərqli yerə çıxartmaq lazımdır. Hökumət üzərində parlamentin nəzarət olmalıdır. Çox təəssüf ki, bu gün bu gün icra orqanlarının parlament üzərində nəzarəti var. İcra orqanları sanki parlamenti idarə eləyirlər. Parlamentə icra strukturlarının nümayəndələri, e, nazirlər, komitə sədrləri və sair səlahiyyətli dövlət nümayəndələri gələndə e, parlamentdəki deputatlar e, iki qata qalır qarşısında. Biz bunun illərlə şahid olmuşuq, bu şəkildə olmamalı. Əksinə İcra strukturu bilməlidir ki, ondan hesabat istəyən orqan o parlamentdir. Ona görə mütləq demokratik seçki lazımdır. Mütləq demokratik seçki olmalıdır. O demokratik seçkinin olmaması, o parlamentin tərkibində danışa bilən insanların olmaması rüşvət və korrupsiyanın həm də mənbəyidir. Çünki cəzasızlıq növbəti cinayətin yaranması üçün Sistemdəki bu jaransızlıq növbəti cinayətin törənməsi üçün şərait yaradı, imkan yaradı. Bu şəraitin hamısını oradan yaradı. Deputat rayondan seçilən deputat icra başçısının qabağında mil durur. Bilirsinizmi niyə? Bəli, bəli, elədir. Bilirsinizmi elədi. niyə durur? Ona görə ki, onu o xalq yox, o icra başçısı qanunsuzluqla seçib O da məsuliyyətini bilir bilir ki bu icra başçısı onun ora tayin olunmasında hansı rol oynayıb, protokolları nece değiştirip, mentegrenin seslerini nece değiştirip, e, dairenin sesini nece değiştirip, inzibatı resurslardan onun xeyrinə nece istifadə edib, hansı tapşırıkları verip. Bak buna göre vaziyet bu yere gəlib Azerbaycan'ın tek tək demokratikleşme